Hər vaxtınız xeyir. Ayırbı 24-dəsiniz. Gündəmdə hər birinizi salamlayırıq və təhlillərimizə başlayırıq. Qlobal iqlim dəyişikliklərindən danışacağıq. Təbii ki, bu dünyanın gündəmində olan məsələdir. Hər zaman gündəmindədir. Amma bu mövzunu seçməyimizin bir başqa səbəbi də son zamanlar təəssüfləndirici məqamlardan biri və qardaş ölkə Türkiyədə də müşahidə etdiyimiz meşə yanğınlarıdır. Dünyanın dörd bir tərəfində müxtəlif ölkələrdən bu tipli xəbərlər alırıq. Həm bu məsələni dəyərləndirəcəyik, səbəblər nədən ibarətdir, qlobal istiləşmə ilə necə mübarizə aparmaq olar, vətəndaşların burada payı nədən ibarət ola bilər. Eyni zamanda dediyimiz kimi meşə yanğınlarını da biz təhlil eləyəcəyik, xüsusilə də bunun iqtisadi zərərləri bizə maraqlıdır. Bu vəziyyətdən ölkələr necə sığortalana bilərlər, daha sonra əgər belə hallar yaşanırsa onların iqtisadiyyatına necə təsir göstərir, zərərlər nədən ibarətdir? Bu zərərlərin ödənilməsi prosesi hər biri bizə maraqlıdır. Geniş bir təhlilimiz olacaq. Studiyamızın qonağı var. UNIQ-in professoru Elşad Məmmədovla söhbət edəcək. Elşad mənim, xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətinizə görə. Biz təqdimatda da qeyd etdik ki, əvvəla qlobal iqlim dəyişikliklərindən danışacağıq. Bunun səbəblərini ilk əvvəl sadalayaq, daha sonra bizi maraqlandıran digər detallarla davam edəcəyik. Əslində, bugün məlumdur ki, dünya ictimaiyyətində həm ictimai sektorda, həm dövlət qurumlarında bu məsələ demək olar ki, ən prioritet və ən çox müzakirə olunan məsələlərdəndir və hətta bir çox iqtisadi cəhətdən aparıcı dövlətlərdə, siyasi proseslərdə də, seçki prosesində də bu məsələnin mərkəzi planda dayanmasının bir şahidi oluruq. Bununla yanaşı, məsələ ətrafında düzdür, çox dərin məzmunlu elmi tədqiqatlar var. Amma eyni zamanda etiraf etməliyik ki, ciddi maraq nöqteyi nəzərdən, yəni böyük siyasi və iqtisadi maraqların kəsişdiyini nəzərə alaraq, burada ciddi spekulasiyalar da bu məsələ ətrafında gedir və çox təəssüflər olsun ki, bir çox hallarda elmi cəhətdən əsaslandırılmış fikirlər deyil, məhz hansısa siyasi hərəkətlərin, siyasi təşkilatların maraqlarına uyğun fikirlər irəli sürülür. Konkret olaraq mən burada məhz bu yaşıl gündəlik yanaşmasının təhlilinin tərəfdarıyam. Çünki yaşıl gündəlik ilk baxışdan sözsüz ki, bütün dövlətlərin həm iqtisadi, həm sosial, həm siyasi, həm bütövlükdə maraqlarına cavab olan bir məsələdir. Çünki ətraf mühitin qorunması, ekoloji problemlərin həll olunması olduqca mühüm bir məsələ kimi çıxış edir. Amma məsələ ətrafında spekulasiyalar niyə baş verir və həqiqətin burada həmin o spekulasiyalardan seçilməsi, fərqləndirilməsi olduqca önəmlidir. Spekulasiyalar nədən ibarətdir? Belə bir mülahizə irəli sürülüb, əslində elmi cəhətdən bunun sübutu yoxdur, amma bu belə bir mülahizə kimi irəli sürülüb və bir çox ölkələrdə siyasi təşkilatların bir hissəsi məhz bu spektrdə yer alıb ki, güya ki, qlobal istiləşmə ilə bağlı olan proseslər birbaşa insan fəaliyyəti ilə bağlıdır, insan fəaliyyətinin hətta nəticəsidir. Halbuki, bugün elm tam şəkildə bu prosesdə yaranan suallara o istiqamətdə cavab verə bilmir ki, bu məhz insanların fəaliyyətindən irəli gələn nəticələrdir. Çünki biz unutmamalıyıq ki, uzun illərin bir tarixi statistika göstəriciləri var, o cümlədən qlobal istiləşmə ilə bağlı və o statistik göstəricilər və real rəqəmlər onu deməyə əsas verir ki, heç də insan fəaliyyətinin, insanın ətraf mühitə göstərdiyi təsirin, təzyiqin nəticələrinin artdığı dövrdə yalnız qlobal istiləşmə olmayıb. Yəni, bizim başqa səbəblər də var. Bəli, bizim tədqiqatçılar da bu istiqamətdə müvafiq tədqiqatlar aparıb, xarici tədqiqatçılar da. Yəni, elə illər olub ki, insanların yəni, ətraf mühitə təsir imkanları yəni, kifayət qədər indikindən dəfələrlə məhdud olub. Amma buna baxmayaraq o illərdə hava temperaturunun orta göstəricisi daha çox artım nümayiş etdirib. Yəni, reallıqda bunun tam şəkildə sübutu yoxdur ki, insan fəaliyyəti nəticəsində qlobal istiləşmə prosesi baş verir. Bunu daha çox son illərdə bağlayırlar məhz karbon qazlarının, yəni ətraf mühitə daha çox ayrılması ilə bağlı və bu prosesin güya ki, qlobal istiliyin əsas səbəbi olması ilə bağlı. Amma bu da elmi cəhətdən sübut olmuyor. Belə ki, mən sizə bir sadə misal gətirim.
bir vulkan nəticəsində ətraf mühitə buraxılan karbon qazının həcmi 2-3 il ərzində bütün dünyada baş verən proseslər nəticəsində neft yanır, qaz yanır, enerji istehsal olunur. Yəni bütün bu proseslərin nəticəsində ayrılan karbon qazının həcmindən daha çoxdur. İndi sual yarana bilər ki, yəni insanların bu neft emalı ilə bağlı, neft istehsalı ilə bağlı, neftin yandırılması, enerjiyə transformasiya edilməsi ilə bağlı ətraf mühitə verən ziyan doğrudan mı qlobal istilik kimi bir qlobal bəşəri problemə səbəb olur? Yəni bu çox böyük bir sual doğuran məsələdir və təəssüflər olsun ki, bir çox hallarda yəni həm siyasi təşkilatlar, həm ekoloji təşkilatlar bu məsələ ətrafında hansısa siyasi maraqlardan çıxış edir. Konkret olaraq biz Avropanın yaşıl gündəliyinə nəzər salaq. Bugün aydın şəkildə görünür ki, Avropa Birliyinin həm neft, həm qazdan asılılığı kritik səviyyədədir. Onların öz resurs bazaları tükənmək üzrədir və belə olan halda birdən bu yaşıl gündəlik aktuallığını ortaya çıxardı və bugün artıq müvafiq Avropa Birliyinin sənədlərində var ki, 2050-ci ildən başlayaraq Avropa Birliyi yalnız alternativ enerji mənbələrini istifadə edəcək. İndi sual yaranır ki, bəs bu əvvəlki dövrdə, ötən əsrin ortalarında Niderlandda, İngiltərədə və digər Avropanın enerji daşıyıcıları ilə o vaxt üçün zəncir olan dövlətlərində, generasiya çoxalan dövrdə, yəni enerji istehsalı çox olan dövrdə, idxaldan asılılıq az olan dövrdə niyə bu məsələlər qaldırılmırdı? Bugün qaldırılır. Yəni bu iqtisadi rəqabətin və siyasi rəqabətin bir məntiqi nəticəsi kimi görünür. Ona görə də mən bu məsələlərə bir qədər ehtiyatlı yanaşmanın tərəfdarıyam və hesab edirəm ki, heç də qlobal istiliklə bağlı olan məsələlərin insan fəaliyyəti ilə bağlanması, yanaşması elmi cəhətdən əsaslı görünə bilməz. Təbii ki, bu məsələnin bir başqa tərəfidir. Biz vurğuladıq ki, əsas istiqamətlərdən biri də hazırda bir çox ölkələrdə yaşanan bu meşə yanğınları ilə bağlıdır. Bunun səbəbləri də araşdırılır. İqtisadçılar, professorlar, tədqiqatçılar araşdırırlar və burada bir neçə faktorlar təbii ki var. Və işin iqtisadi tərəflərini biz istəyirik ki, sizlə müzakirə eləyək. Ümumilikdə bütün ölkələri nəzərdə tutaq, elə Azərbaycanı da bura qataq. Necə hazır olmalıdırlar belə proseslərə, yəni iqtisadi cəhətdən belə yanğınlar, belə hadisələr baş verdiyi zaman necə davranmalıdırlar? Hesab edirəm ki, burada əsas problem dövlət siyasəti ilə bağlıdır. Yəni dövlət siyasəti biz görürük ki, ekoloji tələblərlə bağlı, ətraf mühitin qorunması ilə bağlı, o cümlədən konkret istiqamətlərə gəlsək, meşə təsərrüfatının qorunması ilə bağlı. Harda ki, dövlət siyasəti və dövlət qurumlarının koordinasiya edilmiş fəaliyyəti və o cümlədən müvafiq hüquqi normativ baza var, orada problemlər daha az yaşanır. Yaşandığı halda isə onların həlli daha rahat olur. Yəni biz sözsüz ki, bu problemlərin təhlilini apararkən istər-istəməz Türkiyə barədə düşünürük. Çünki son həftələrin bu əsas xəbər mövzularından biridir ki, Türkiyədə baş verən yanğınlar və aidiyyatı Türkiyənin dövlət qurumlarının bu proseslərə nə dərəcədə hazır olub olmadıqlar. Yəni, bu bir reallıqdır ki, meşə yanğınları ilə bağlı olan prosesə aidiyyatı Türkiyənin dövlət qurumları lazımi səviyyədə hazır deyildir. Bugün biz görürük ki, həm orada aviasiyanın cəlb olunması ilə bağlı faktiki olaraq müvafiq infrastruktur yox idi, həm meşə təsərrüfatı ilə bağlı, bilirsiniz, aidiyyatı, yəni meşə potensialına malik olan dövlətlərdə müvafiq strukturlar və xidmətlər olmalıdır. Və o struktur və xidmətlərin fəaliyyəti elmi cəhətdən əsaslandırılmış olmalıdır. Yəni, təbiidir ki, bu meşə potensialına malik olan dövlətdə istər xarici müdaxilə nəticəsində ola bilər, istər daxili, istər bunun hansısa təbii kataklizmlərlə bağlı ola bilər, amma bu problem yaşana bilər. Yəni, ona görə də bu problemin, bilirsiniz, həlli bazar mexanizmlərindən deyil, aidiyyatı dövlət qurumlarının fəaliyyətindən asılıdır. Yəni, biz bir çox hallarda bu iqtisadiyyatın daha sərbəstləşdirilməsi, dövlətin iqtisadiyyatda müdaxiləsinin azalmasını təbliğ edirik. Amma elə sahələr var ki, orada dövlətsiz nə iqtisadi idarə etmə, nə bütövlükdə idarə etmə prosesi mümkün ola bilməz. Təbii ki, və bu da ətraf mühitin qorunması ilə bağlı olan məsələdə məhz dövlətin prioritetində olmalıdır. Hesab edirəm ki, mütləq şəkildə
ətraf mühitin qorunması, ekoloji tarazlığın saxlanılması nöqteyi nəzərdən müvafiq dövlət fondları və dövlət strukturları olmalıdır ki, onlar proseslərin aktiv şəkildə idarə edilməsini təmin edə bilsin. Biz o zaman bu hissəni deyil də meşə yanğınlarından sonra dəyən zərəri qiymətləndirək. İqtisadi zərərlərdən söhbət gedir. Burada biz kənd təsərrüfatına dəyən ziyanı vurğulaya bilərik. Turizm sektorunun hətta böhranla üzləşməsi ehtimalları var. Qardaş ölkə Türkiyə üçün kifayət qədər bu istiqamətdə ehtimallar irəli sürülür, göstərilir. Təkcə iqtisadi deyil, sosial zərərlər də var. Bütün bunların qarşılanması, dövlətlərin belə hadisələrdən sonra buna hazırlığı, bəs bu barədə biz hansı şərtləri irəli sürə bilərik? O ki, qaldı sırf Türkiyədə baş verən proseslərin fəsadlarına. Şübhəsiz ki, Türkiyə iqtisadiyyatının xüsusilə strukturunu nəzərə aldıqda və Türkiyəyə kapital hərəkətinin, yəni müsbət saldo ilə olmasının Türkiyə iqtisadiyyatı üçün nə dərəcədə zəruri olduğunu nəzərə aldıqda, şübhəsiz ki, bu məsələnin fəsadları kifayət qədər ciddi olacaq. Çünki biz Türkiyənin makroiqtisadi göstəricilərini təhlil etsək, xüsusilə tədiyə balansına baxsaq, ənənəvi olaraq Türkiyənin xarici ticarətində kəskin mənfi saldo var, yəni idxal-ixracı dəfələrlə, yəni böyük rəqəmlərlə ifadə olunan qədər üstələyir. Söhbət 10 milyardlarla dollarlıq mənfi saldodan gedir və həm valyuta bazarında, həm bütövlükdə iqtisadiyyatda tarazlıq xeyli dərəcədə məhz kapital hərəkətindəki müsbət saldo ilə tənzimlənir. O müsbət saldonun da əsas istiqamətləri var. Yəni, Türkiyə iqtisadiyyatına aid biz bunları deyə bilərik ki, burada turizm sektorundan ölkəyə daxil olan valyutanın, ölkədən çıxan valyutanın xeyli dərəcədə üstələməsi bu tarazlığı müəyyən qədər saxlaya bilirdi. Bununla yanaşı investorların gəlməsi, kapitalın müsbət saldo üzrə gəlməsi. Amma bu tip problemlər yaşandığı halda, bu tip ekoloji problemlər olduğu halda sözsüz ki, həm investisiya axınında proseslər neqativə doğru çevrilə bilər, həm turist axınında sözsüz ki, problemlər yaşana bilər, həm də ki, son illər axı Türkiyədə onsuz da valyuta bazarında kifayət qədər qeyri-sabit və volatil vəziyyət var idi. Biz bilirik ki, Türkiyə lirəsi xeyli dərəcədə zəiflədi və bunun müxtəlif səbəbləri var. İndi bugünkü söhbətimizin mövzusu deyil, amma hər bir halda həmin o səbəblərin biz bu proseslər nəticəsində çox ciddi şəkildə təkan almasının gözləntiləri barədə indi danışa bilərik və hesab edirəm ki, sözsüz ki, bu prosesin iqtisadi nəticələri kifayət qədər ciddi olmalıdır. Amma eyni zamanda mən burada bir məsələ üzərində dayanmaq istərdim ki, siz bayaq bir sual verdiniz çıxış yolları ilə bağlı. Yəni, bu proseslərin bir tərəfdən qarşına alınması, digər tərəfdən də onların fəsadlarının yumuşaldılması üçün dövlət, yəni istər bugün Türkiyədən söhbət gedirsə, Türkiyə və yaxud başqa bir dövlət neyin əməldir? Yəni, dövlətin burada missiyası nədən ibarət olmalıdır? Mən hesab edirəm ki, biz ilk növbədə müvafiq tədqiqatların aparılmasını təmin etməliyik ki, hər bir dövlətin, hər bir xalqın, hər bir cəmiyyətin, bilirsiniz, son nəticədə ətraf mühitə təsirinin ətraf mühit tərəfindən, yəni söhbət mənfi təsirindən gedir, neytrallaşdırılması potensialını öyrənmək lazımdır. Yəni, təbiət hər bir cəmiyyətdə, hər bir xalqın, hər bir dövlətin ona vurduğu, yəni o ölkə ərazisindəki təbiətə vurduğu zərərin mənfi fəsadlarını nə qədər neytrallaşdıra bilər. Buna elmi dildə deyirlər asimilasiya potensialı. Yəni, faktiki olaraq hər dövlətin asimilasiya potensialı təhlil edilib, dəyərləndirilməlidir ki, hansı həcmdə vurulan zərəri təbiətin özü neytrallaşdıra bilər. Yox, əgər o potensialdan kənar, o potensialdan artıqdırsa vurulan zərərin dəyəri, onda dövlət hərəkətə keçməlidir və müvafiq qaydada o zərəri vuran təşkilatların, fiziki şəxslərin, hüquqi şəxslərin buna görə daşıdığı məsuliyyət normalarını müəyyən etməlidir. Bax, bu normalar necə tənzimlənməlidir, bunlar necə idarə olunmalıdır? Təcrübə göstərir ki, ən effektiv bunun üsulu müvafiq ekoloji fondların yaradılmasından keçir. Yəni, ekoloji fondlarda cəmləşən vəsait son nəticədə həmin o asimilasiya potensialından kənar təsirin
neutrallaşdırılmasına istiqamətlənən dövlət xərclərinin bir mənbəyi kimi çıxır. Yaşat müəllim, hansısa ölkədə var ekoloji fond? Şübhəsiz ki, var. Hansı ölkələrdə? Mən sizə bir misal gətirim. Bax, bizim keçmiş öz yəni bizim də Azərbaycanın da daxil olduğu Sovetlər məkanında faktiki olaraq çox dərin məzmunlu elmi tədqiqatlar aparılırdı və hər bir sahə üzrə təbiətə, ətraf mühitə vurulan zərərin həcmi qədər, yəni bir təhlil aparılırdı. Əgər təbiətin özü o zərərin neytrallaşdırılmasını təmin edirsə, bu yəni məsələ burada problem yarada bilməz. Yəni faktiki olaraq təbiət öz assimilasiya potensialından istifadə edərək bu mənfi təsirləri aradan qaldıra bilər. Yox, bundan kənar təsir artıq varsa, onda ekoloji fond vasitəsilə o ekoloji fondda necə formalaşırdı? Həmin o zərəri vuran müəssisələr, söhbət ilk növbədə böyük sistem formalaşdırıcı müəssisələrdən gedir. Metallurgiyadan, neft yanacaq kompleksindən və s. Yəni bu müəssisələr o ekoloji fondlara mütləq şəkildə ödənişlər edirdi. Bax, indi burada məsələnin ən mühüm məqamlarından biri ki, bu ödənişlər hansı normativlər üzrə reallaşdırılıb? Bugün biz müvafiq beynəlxalq təcrübəyə və ekspert hesablamalarına nəzər salsaq, görərik ki, orta hesabla sənaye müəssisələrinin fəaliyyətini nəzərə aldıqda təqribən hər bir istehsal olunan məhsulun maya dəyərinin 1/3-ü məhz onun ətraf mühitə vurduğu zərərlə bağlıdır. Yəni, əgər siz, misal üçün, hansısa bir neft məhsulunu istehsal edirsinizsə, onun qiyməti 100 manatdırsa, təqribən onun 30-35 manatı, yəni maya dəyərindən söhbət gedir. Məhz o, ətraf mühitə vuran, zərərdən formalaşan bir vəsaitdir. Və burada ən mühüm məqamlardan biri odur ki, bax, o vəsait mütləq şəkildə o ətraf mühitə vuran, dəyilən zərər müqabilində məhz dövlətə, müvafiq ödənişlər şəklində ödənilməlidir ki, son nəticədə dövlət o resursları yenə də ətraf mühitin qorunmasını istiqamətləndirə bilsin. Yoxsa bu olmadığı halda proses necə gedir? Misal üçün, indi biz Azərbaycanda bu məsələlərin necə öz əksini tapmasını təhlil edək. Düzdür, müəssisələr və onların rəsmiləri bildirə bilər ki, biz vergi ödəyirik, bu fəaliyyəti aparırıq və qalan proseslər bizim problemimiz deyil. Amma ona görə də müvafiq hüquqi normativ bazasında dəyişikliyə getmək lazımdır ki, vergi ödənişi ilə bu proses tənzimlənə bilməz. Niyə? Çünki vergi ödənilir büdcəyə. Vergi ödənilir son nəticədə dövlət büdcəsində formalaşır vergilərin yığılması və sonra dövlət büdcəsi vasitəsilə təkrarən qaytarılır iqtisadiyyata. Amma o mənbə itmiş olur bu halda. Bilirsiniz necədir? Yəni, faktiki olaraq siz ümumi bir qazana o vəsaiti yığırsınız və sonra oradan bölgə gedəndə artıq həmin ətraf mühitə dəyən zərər müqabilində bu zərərin mənfi nəticələrin ödənilməsi mümkün olmur. Ona görə də bu problem o dərəcədə, ətraf mühitin qorunması ilə bağlı olan problem o dərəcədə aktualdır ki, burada xüsusiləşdirilmiş fondların yaradılması və o fondlar vasitəsilə təbiətin assimilasiya potensialından artıq dəymiş zərərin həmin müəssisələrin hesabına ödənilməsi təmin edilməlidir və bir mexanizmdə sözsüz ki, burada ixrac rüsumları ilə bağlıdır. Yəni, daxili bazarın qorunması üçün ki, həmin məhsullar daxili bazarda bağlaşmasın həddən artıq, çünki bu son nəticədə əhalinin sosial vəziyyəti ilə bağlıdır. Məhz ixraca yönəlik ətraf mühitə dəyilən zərərlə bağlı olan istehsal proseslərində ixrac rüsumları artırılır ki, həmin rüsumların yığılması vasitəsilə dövlət həmin o ekoloji tarazlığın qorunmasına vəsait ayıra bilir. Və bir də burada bir məqam var ki, bilirsiniz, təbiətin axı sərhədləri yoxdur. Dövlətlər arasında sərhəd var, amma təbiətə vurulan zərər, yəni ətraf mühitin dövlətlər arası bir sərhəd olmadığı üçün bu bəşəri bir problemdir. Və bəşəri problemin həlli üçün də sözsüz ki, ölkələr arasında bir konsensusun olmasına ehtiyac var. Təbii ki, olsun ki, bəzi dövlətlər buna əməl etmir, amma son nəticədə burada konsensusun olması kifayət qədər məqsədlidir. Çox şaxəli məsələdir və hər tərəfli müqayisələr aparılmalı, təhlillər aparılıb nəticələr ortaya qoyulmalıdır. Siz az əvvəl vurğuladınız ki, müxtəlif dövlətlər ölkələrin tədqiqatları olmalıdır. Azərbaycanda belə tədqiqatlar aparılır. Təəssüflər olsun ki, bir çox hallarda biz bu proseslərdə bir qədər gecikirik. Bunu da etiraf etmək lazımdır. Mən hesab edirəm ki, xüsusilə problemin bəşəri olduğunu və eyni zamanda Azərbaycanda da kifayət qədər, yəni
Düzdür, bizim təbii asimilasiya potensialımız böyükdür. Azərbaycanda həmin o oksigen yastığı deyilən bizim yəni təbiətimiz kifayət qədər asimilasiya potensialına malikdir. Meşələrin meşə potensialımız da var, resurs bazamız da bu nöqteyi nəzərdən mövcuddur. Lakin biz unutmayaq ki, biz də kifayət qədər ekoloji problemlərin mövcud olduğu bir məkanda yerləşirik və Azərbaycanda da ətraf mühitə dəyilən zərərin ödənilməsi ilə bağlı faktiki olaraq bir çox müəssisələr lazım olan beynəlxalq normativlərə əməl etmir. Mən bayaq təsadüfən demədim ki, təqribən məhsulun beynəlxalq standartlara görə maya dəyərinin 1/3-ü o ətraf mühitə verilən zərərin təşkil etdiyi resurs bazasıdır. Yəni, əgər məhsulun istehsalında, məhsulun maya dəyərinin əmələ gəlməsində 30% götürək və yaxud 30-35% təqribən də bu ətraf mühitə dəyən zərər isə, indi sual olunur, bizim ətraf mühitə zərər vuran müəssisələrimiz 30-35% ekoloji köçürmələr aidiyyatı dövlət qurumlarına, dövlət fondlarına edirlərmi? Bu sual, yəni faktiki olaraq sizin sualınıza bir cavabdır. Eyni yəni, zamanda bu ödənişlər yoxdursa, demək bu proses hələ lazımlı səviyyədə qurulur. Bir sualım da olacaq sizə. Bu tədqiqatı aparan kifayət qədər peşəkarlar varmı? Bu da kifayət qədər belə maraqlı sualdır. Sözsüz ki, bilirsiniz, burada məsələn iki tərəf var. Bir var tədqiqatın aparılması, bir də var onun tətbiqi. Yəni, mən deməzdim ki, tam şəkildə bu istiqamətdə tədqiqatlar aparılır, amma icra strukturları ilə həmin o elmi tədqiqat mərkəzləri arasında rabitənin koordinasiyanın olmaması göz qabağındadır. Eyni zamanda mən burada bütün yükü icra strukturlarının üzərinə atılmasını da tərəfdar deyiləm. Təəssüflər olsun ki, son 10 illiklərdə ölkədə bu istiqamətdə elmi tədqiqatların da lazımı səviyyədə olmaması bu göz qabağındadır. Eşad mənim, son sualımızı ünvanlayacaq sizə. Azərbaycanda meşə yanğınları ilə bağlı, daha doğrusu onun iqtisadi fəsadları ilə bağlı strategiya tam olaraq nədən ibarətdir, yol xəritəsi? Bu əslində daha çox aidiyyatı dövlət qurumlarına ünvanlanmalı bir sualdır, amma ümumi cəhətdə mən onu deyə bilərəm ki... Müşahidələriniz bizə maraqlıdır. Mən onu deyə bilərəm ki, bugün çox real şəkildə tələb ondan ibarətdir ki, Azərbaycanda meşə təsərrüfatının qorunması ilə bağlı bir kompleksli yanaşma olmalıdır. Bu kompleksli yanaşma bir tərəfdən elmi cəhətdən əsaslandırmaya söykənməlidir ki, ölkəmizin ölkədə təbiətin asimilasiya potensialının dəyəri nədən ibarətdir? Mən şəxsən belə bir tədqiqatların nəticələrini görməmişəm Azərbaycanda. Bu olmadan aidiyyatı dövlət qurumlarının necə fəaliyyət göstərməsi, aidiyyatı normativ bazalarının necə yaranmasını təşkil etmək olduqca çətindir. Çünki, bax, mən bir misal deyim. Tutaq ki, biz bildik ki, bəli, müvafiq dövlət qurumu yaradılmalıdır, müvafiq fond yaradılmalıdır və o fonda vəsaitlər yığılmalıdır. Amma hansı normativlər üzrə yığılacaq? Biz bilirikmi ki, Azərbaycanda fəaliyyət göstərən sənaye müəssisələri, misal üçün, təbiətə vurduğu illik zərərin həcmi nə qədərdir və təbiətin asimilasiya potensialı ölkəmizdə nə qədərdir ki, o zərərin hansı hissəsini özü ödəyə biləcək ki, qalanı da dövlət ödəsin. Bu olmadığı halda bu prosesin reallaşdırılması mümkün deyil. Ona görə də ilk növbədə elmi cəhətdən əsaslandırmış tədqiqatlar olmalıdır. Sonra isə aidiyyatı dövlət qurumları müvafiq hüquqi normativ bazaya əsasən öz birbaşa fəaliyyətini reallaşdırmalı. Biz sizə çox təşəkkür edirik bugünkü müzakirəyə görə. İşlərinizə sevgilər olsun. Görüşmək ümidi ilə. Və tamaşaçılarımızın diqqətinə çatdıraq ki, UNIQ-in professoru Elşad Məmmədov studiyamızın qonağı idi. Biz müzakirəmizə qlobal istiləşmədən başladıq və meşə yanğınları ilə bağlı da söhbətimiz oldu. Söz gedən yanğınların iqtisadi zərərləri, onlarla mübarizə, fəsadların aradan qaldırılması suallarımızı Elşad müəllim cavablandırdı. Biz burada gündəmi yekunlaşdırırıq. Növbəti buraxılışlarımızda digər müzakirə mövzuları ilə qarşınızda olacağıq. Özünüzə yaxşı baxın. Ayrı 1/24-də qalın. Hələlik.